Siyasətdən danışırıq. Heydər Mirzə bizlə birlikdədir. Sabahınız. Heydər bəy, sabahınız xeyir. Xoş gördük. Necəsiz? Əla, siz necəsiz? Biz də əlayıq. Havalar əladır, superdir bu arada. Hava əladır, yaxşıdır. biz də Bəs əladır. görəsən bu hava şəraiti ümumi o siyasi aləmə necə təsir edir? Tərsinə də ola bilər əksinə. Çünki hava bizim daxilimizdədir və xəbərləri oxuyanda onu hiss ediriksə, demək nə tərsə hava ilə əlaqəsi var. Heydər bəy, teatr günüdür. Bəli. Fərdədən də soruşdu. Aktyor olsaydı sənsə obrazı canlandırmaq istəyərdin. Çətin sualdır. Aktyor olsaydım, yəqin ki, rejissoran təcrübəsini arxalanardım. Belə ki, biz jurnalistik və demək olar ki, bizdə də aktyorluq tələbləri var, yəni. Elə indi də rejissorumuz Tarixi bir arxalanır, personaj və tarixi bir romanda çəkilmək istəyərdim, təbii ki. Maraqlı Bilmək olardı olmaz. mənə. Niyə də yox? Niyə də yox? Bəlkə də Uğurlar gələcək. Təşəkkür edirik, söz sizdədir. Çox sağ olun. Bir daha sabahınız xeyir. Heydər Mirzənin təqdimatında siyasi icmala baxırsınız. Keçirik ilk xəbərimizə. Bütün kartlar Rusiyanın əlindədir. Bu, Donald Trumpa məxsus bir sitatdır. ABŞ prezidenti növbəti dəfə Ukraynada gedən müharibə ilə bağlı açıqlamalar verib. Ağ Evdə müsahibəsində o belə qeyd edib ki, Rusiya ilə razılaşmanın hal-hazırda nail olunması daha asandır, nəinki Ukrayna ilə belə bir razılaşmanın əldə olunması və Donald Trump qeyd edib ki, mən inanıram, o belə deyib, mən inanıram, düşünürəm ki, biz Rusiya ilə yaxşı işləyirik. Son həll üçün Rusiya ilə əlaqə qurmaq daha asan ola bilər. Bu təəccüblüdür, çünki bütün kartlar onların əlindədir. Eyni zamanda Donald Trump həmçinin vurğulayıb ki, onun düşüncəsinə görə o inanmır ki, Vladimir Putin hal-hazırda Ukraynada yaranan vəziyyətdən sui-istifadə edərək nəyəsə nail olmaq istəsin. Çünki söhbət nədən gedir? Ukraynaya hal-hazırda hərbi yardım kəsilib və yaranmış vəziyyət Donald Trump onu nəzərdə tutur, təbii ki, sui-istifadə olaraq. Sitat, onun yerində kim olsa eynisini edərdi. Donald Trump belə deyib. Putin lazım olduğundan daha səxavətlidir. Əgər Ukrayna hakimiyyəti həll yolunu istəməsə, biz oradan çəkilməli olacaq. Lakin bu haqda düşünməzdən əvvəl istəyərdim ki, müharibəni bitirim. Donald Trump belə deyib və eyni zamanda bu həftənin əvvəli nə ilə maraqlıdır? Hələ keçən həftə başlayan bir prosesdir. Donald Trump İranın ali dini lideri Xameneiyə məktub göndərib və danışıqlar üçün hazır olduğunu qeyd edib. Bu barədə Donald Trump'ın özü Fox Business televiziya kanalında müsahibəsində danışıb və o qeyd edib ki, cuma axşamı İran liderinə məktub göndərmişəm. İranla saziş bağlamağa üstünlük verərdim. Həmçinin İranın nüvə məsələsinə də öz mövqeyini açıqlayan Donald Trump bildirib ki, Tehranın Vaşinqtonla danışıqlara gedəcəyini ümid edir. Lakin Tehrandan cavab kifayət qədər tez gəlib və İranın lideri Xamenei o qədər də pozitiv cavab göndərməyib. Cavab belədir. İran ABŞ-la danışıqlara getməyəcək. Çünki Vaşinqton yalnız öz maraqlarını güdür. Bəzi vicdansız hökumətlər problemləri həll etmək əvəzinə öz maraqlarını sırmaq üçün danışıqlar aparırlar. Şübhəsiz ki, İran onların ümidlərini doğrultmayacaq. Tehrandan gələn bir cavabdır bu. Bu arada elə bu xəbərlərə də aid bir xəbərdir. Çin, Rusiya və İran tərəfi birgə dəniz təlimi keçirdəcəklər. Söhbət hər üç dövləti təmsil edən hərbi dəniz qüvvələrinin birləşmələrinin bir araya gəlib İranın Çobahar şəhərində, Liman şəhərində mart ayının əvvəlində planlaşdırdığı bir təlimdir. Xəbərdə qeyd olunur ki, təlim zamanı hər üç tərəf dənizdə yerləşən hədəflərin məhv edilməsi, maneələrin aradan götürülməsi, birgə axtarış xilas etmə əməliyyatlar kimi şeylərin üzərində işləyəcəklər. Kremldən bir bəyanat var. Bilirsiniz, artıq bu keçən həftədən gedən bir hekayədir. Moskva ilə Paris arasında kifayət qədər sərt polemika var. Bu da Prezident Emmanuel Macronun son bəyanatları ilə bağlıdır və Kremldən gələn reaksiya belə oldu. Dmitri Peskov, Kremlin mətbuat katibi deyib ki, biz keçmiş prezident François Hollande'ın da bəyanatlarını xatırladırıq. Söhbət Minsk razılaşmaları haqqında gedən bəyanatlar dərk edir. Xatırladırıq və heç kim Minsk razılaşmalarını qəbul ciddiyə almır. Yəni, Dmitri Peskov, Fransanın keçmiş prezidenti, François Hollande'ın bu sitatını ondan ötürü gətirib ki, Fransanın özünün də vaxtı ilə Minsk razılaşmalarına, qeyri-ciddi münasibətinə işarə eləsin və bundan sonra Peskov qeyd edib ki,
O zaman Emmanuel Macronun son çıxışında çoxlu yalanlar var idi. Çünki Macronun sözünə elə çıxır ki, bütün digər dövlətlər Minsk razılaşmalarına əməl etməyib, lakin Fransa edib. Halbuki bu belə deyil. Kremlin mövqeyi budur. Yeri gəlmişkən Fransadan Rusiyaya qarşı növbəti bir addımlar var idi son günlərdə. Fransa hökuməti 195 milyon avroluq hərbi yardım paketi hazırlayır Ukraynaya və maraqlı tərəfi budur ki, məsələnin həmin bu hərbi paketin maliyyələşdirilməsi Rusiyaya məxsus maliyyə aktivlərinin bloklaşdırılmış maliyyə aktivləri hesabına olacaq və həmin bu vəsaitlər hesabına Fransa tərəfi Ukraynaya aviasiya bombaları və xüsusi olaraq da 155 millimetrlik mərmiləri tədarük edə biləcək. Xəbərdə belə deyilir. Bu arada NATO-nun baş katibi Mark Rutte bu həftə ABŞ-da səfərdə olacaq və səfərin məqsədi daha sonra ABŞ-la Ukrayna diplomatları arasında Səudiyyə paytaxtı Ər-Riyadda keçiriləcək görüşə hazırlıqdır və yeri gəlmişkən həmin bu görüşdə də, Ər-Riyaddakı görüşdə də Mark Rutte iştirak etmək niyyətindədir və deyilir ki, tərəflər Kiyevlə Moskva arasında silahlı münaqişənin həlli və sülhün əldə olunması üçün bir sıra təşəbbüslərin müzakirəsi üçün bir araya gəlmək niyyətindədirlər. ABŞ-da dövlət qulluğuna yeni işçilərin qəbul olunması prosesində yeni qaydalar tətbiq olunur, əziz tamaşaçılar, və bu haqda yayılan xəbərlərdə deyilir ki, xəbəri Bloomberg agentliyi yayılıb. Deyilir ki, Ağ Evdə potensial namizədlərlə müsahibələr zamanı fərdlərə siyasi suallar verir və bu da ona işarədir ki, Donald Trumpın siyasi kursuna nə dərəcədə sadiq olub-olmadıqları yoxlanır. Misal üçün belə suallar verilir ki, Donald Trumpın ən çox hansı qərarından xoşunuz gəlir, hansı qərarından xoşunuz gəlmir, 2020-ci ildə prezident seçkilərinin əsl qalibi kimdir və s. kimi suallar. Yəni biraz müsahibə zamanı gizli siyasi yanaşmaları açıqlamağa yönələn suallar. Eyni zamanda maraqlıdır ki, fərdlərdən həmçinin belə bir sual soruşulur ki, 6 yanvar 2021-ci il hadisələrə münasibətiniz nədir? Xatırladıram ki, 6 yanvar 2021-ci il tarixində prezident seçkilərini uduzmuş, məğlub olmuş Donald Trump tərəfdarlarının Vaşinqtondakı Kapitoliya hücumu günüdür və həmin hadisələrdə ölən və yaralananlar da var yeri gəlmişkən. Donald Trump'ın komandasında isə artıq bir neçə dəfə səsləndirilən bu kiçik münaqişələr hələ də inkişaf etməkdədir və yəqin ki, artıq bilirsiniz, Marco Rubio dövlət katibi və Elon Musk arasında biraz gərginlik var münasibətlərdə və son xəbərlərdən biri də budur ki, iclasların birində ABŞ hökumətinin effektivliyi, səmərəliliyi departamentinin rəhbəri Elon Musk'la dövlət katibi Marco Rubio arasında mübahisə baş verib və mübahisəyə səbəb nədir? Elon Musk Marco Rubionu itham edib ki, Rubio rəhbərlik etdiyi dövlət departamentində ixtisarlar aparmır. Rubio cavab olaraq deyib ki, Elon Musk yalan danışır, mübahisə başlayıb və bu mübahisəyə Donald Trump'ın özü qarışmalı olub və o Marco Rubionu dəstəkləyib. Yer gəlmişkən Elon Musk'dan bir dənə də xəbər var. Bu həftə kifayət qədər qalmaqallıdır, Ukrayna ilə bağlıdır və biraz sərt və gözlənilməz açıqlamaları olub Elon Musk'ın. O qeyd edilib ki, ona məxsus olan Starlink şirkəti Ukraynada fəaliyyətini dayandırarsa, bütün Ukrayna cəbhəsi çökər. Və təbii ki, bu həm Ukrayna tərəfindən, həm Ukraynanın müttəfiqləri tərəfindən kifayət qədər sərt cavablara səbəb oldu. Misal üçün, Polşanın Xarici İşlər Naziri Radoslav Sikorski deyib ki, Starlink sisteminin Ukraynada fəaliyyəti Polşa tərəfindən maliyyələşdirilir və Polşa görsə ki, ABŞ tərəfdarları etibarsızdır, digər tərəfdaşlar axtarmalı olacaqlar. Və eyni zamanda məsələyə ABŞ dövlət katibi Marco Rubio da qarışıb və o vəd edib ki, Ukraynada Starlink bağlanmayacaq. Lakin indiyə kimi Ukraynanın məğlub olmamasına görə Starlinkə bir minnətdarlıq düşüb. Marco Rubio belə qeyd edib və eyni zamanda vurğulayıb ki, əks təqdirdə, yəni Starlink olmasaydı, ruslar bu saat Polşa ilə sərhəddə durardılar. Və sonuncu xəbərimiz, Kanadanın 3 gündən sonra istifaya gedəcək baş naziri Justin Trudeau bir daha ağlayıb. Əziz tamaşaçılar, Daily Mail'in yaydığı xəbərdə deyilir ki, Justin Trudeau
elə deyək ki, bu vidalaşma kimi də qeyd etmək olar. İnsanlarla vidalaşma mərasimi nitqi zamanı bir daha keçmişə toxunaraq, o cümlədən Donald Trumpla münaqişəsinə göz yaşlarını saxlaya bilməyib və əslində bu uzun bir hekayədir və Donald Trumpla Justin Trudeau arasında bu təzyiq və reaksiya hekayəsi, xatırladıram ki, artıq bir müddət idi ki, Donald Trump Justin Trudeau'ya təzyiq edirdi, eyni zamanda Kanada tərəfindən, ABŞ tərəfindən bu tariflərlə bağlı təzyiqlər oldu və s. Bütün bunların nəticəsində Justin Trudeau məcbur oldu ki, istefa versin, lakin göz yaşlarını saxlaya bilməməsinə rəğmən eyni zamanda Trudeau qeyd edir ki, yəni bu onun üçün belə də problem deyil və oradan da tələsir ki, vəzifəsindən geçsin və istirahət etsin, belə deyib. Yəni buna heyfsilənmir. Düşünürəm ki, Trudeau'nun getməsinə baxmayaraq hal-hazırda ABŞ-la Kanada arasında münasibətlərin normallaşdırılmasına real bir zəmin yoxdur və Trudeau'nun getməsinə baxmayaraq bu problemlər hələ də davam edəcək, amma hər halda biz bu məsələni diqqətimizdə saxlayacağıq. Siyasi icmaldan bu qədər. Heydər Mirzəyə dinlədiniz, aziz tamaşaçılar. Ancaq xoş xəbərləri bölüşmək arzusuyla bir daha sağollaşıram sizinlə. Sabahınız xeyir.